Hərçəsinə salam dostlar. Mən Abdullah. Bu gün yenə bir video ilə qarşıdayam. Bu videoda Stop Bloomer Warming adlı bir layihəni izləyəcəyik dostlar. Bu layihətin adminləri Türkdülər dostlar və indiyə kimi 200 layihə çıxarmışlar və bu da onların layihələrindən biridir. Həqiqətən gözəl layihədir. Yəni gözəl təsərrüm olunmuşdur, üzərində işlənmiş bir layihədir. Mənim bəyəndiyim layihələrdəndir. Siz də istəsəz bir girib bəyənib incələyə bilərsiniz dostlar. Bit satdıqdı bizi birbaşa pool coin-də bu faktı incələməyətdim. Niyə burdan başladım deyib, çünki bir şey göstərmək istədim. Gördüyünüz kimi dostlar, bu dəqiqə 33.000 dollar market cap var və 11 BNB likvid var. Hətta 3 dəfə olması çox yaxşıdır. Gördünüz ki, burada bunu aşağı endirdik, qrafikin birdən birə qalxıb-qalxıb haralara qalxmağını göstədir. Yəni, Gördünüz ki, iki səviyyəyə qalxıb, ondan sonra düşüş yaşayıb və artıq qalxışa keçib dostlar. Yəni bizim bildiyimiz kimi çanaq qul formasiyonu deyə bir şey var. Yəni əgər bu həqiqətən çanaq qul formasiyonunu tamamlayarsa, bu coin-i uçacaqı demək dostlar. Yəni bu da əvvəlki səviyyələrinə qayıdacaq, burdan 3x eləməyə demək. Təbii ki, əbu olmayə bilər dostlar. Bu kripto piyasası əsasında kimsə çıxar üçlü bir satış eləyə və s. ayınə sular və coin düşə bilər. Yəni bunu gözləyib yatırım edənin olsa. Mən bunu göstərmək üçün yüksələcək burdan başladım və indiyisə keçəcəyəm dostlar. Burda toplam sayı 100 trilyondur dostlar. Burda aşağı düşəndə alın üçün panqeks swap-u göstərəm, amma siz bir başqa burdan da ala bilərsiniz. Trade deyib dostlar, burda məsələn nə qədər 1 BNB istəyirsinizsə, 1 BNB yazıb orada ala bilərsiniz toğradı. Burda göstərir gözə Telegram hesablarının adreslərini verir. Telegrama daxil olan 763 nəfər üzv var və gördünüz kimi eee Stock qrupa fəmlə. Bu global qruplardır, dostlar. Yəni gördünüz kimi global qrupana mən niyə qatmışam? Mən elə siz yandığa qatmışam. Yəni global qruplar da belədir. Aşağı nöyət dostlar, sağ indidən sonra burdan çıxaq. Artıq Twitter hesabına daxil olaq. Twitter hesabının linki, dostlar. Burda Türk komunitlərində linkin qruplar. Gördünüz kimi 498 999 949 follov oldu dostlar. Türk kripto piyçasında, yəni NFT-lər həqiqətən bu dəqiq çox gündəmlidir. Yəni NFT-lərin gündəm olduğu bir vaxtda belə bir şeyin çıxmağı həqiqətən çox yaxşıdır. Əgər bacara bilsələr Türk YouTuber-ələrə reklam verə bilərsələr çox yaxşı edirik də. Gördüyünüz kimi bu NFT kolleksiyalardır. Burada birliyə də işləmə vəsaitə, həmçox haqqında məlumat və NFT farming-i yaxında gəlir dostlar. Burada bütün məşhurların şəkillərini düzəldənlər, roadmap-ləri burdadır. Freelance 1000 nəfərdən Telegram kanalına qoşulsuz, yəni Telegram kanalına artıq 500 nəfər keçib, Twitter-də, vebsaytı düzəldəcəklər, marketinqə başlayacaqlar. Daha sonra xüsusi NFT collection-lar başlayacaq, yəni istədikləri şeyləri bazara bilsələr çox yaxşı yerə düşəcək dostlar. Burada gördüyünüz collection sahibi adına bir şey var. Tokenləməsi haqqında məlumat var dostlar. Total sayı 100 trilyonda ama 50 trilyon yandırılıp dostlar siz 50 trilyonda avtomatik likvide 2 faiz alabı olunur 2 faiz holdelere paylanı yani, maksimum alış limiti 1 faiz dostlar yani maksimum bir nefes 1 faiz alabilir bu da palinyaları engelleyir düzü 1 faiz de çok da olsa ama en azından o kadar alırsa holdelere vesaire ciden pay çok olursa burada avtomatik likvidi olur dostlar burada generation description yani bunun ne olduğunu tam olarak bilmiyorum yani öncə də necədir. Küresel isınma və ya ilişgilikli imdə mücadilə mədənin proqramını gəlişdirməyə yönəlmiş bir küresel girişimidir və ağ atlandırma yenidən ağ saldım. Yəni ə, dünyada olan qlobal istiləşmənin qarşısını almaq üçün çox gözəl bir layihə yaratmaq fikirləşdilə və hələ də olsun ki, belə bir şeyə imza atdılar. Ən azından bunu deməyərlər belə çox gözəldir. YouTube hesablarına daxil ola bilər və orada abunə olursunuz. Siz də bu Telegram, bunlar sosial media səhifələrinə daxil olub təqib etsəniz çox yaxşı o dostlar. Haqqında jeton və sət bütün məlumatlar yenə var dostlar. Burada haqqında da oxuya bilərsiniz. Telegram bir az YouTube kanallarından abunəsas da məudu gec-gecə artar dostlar. Təbii ki, nə qədər çox. Baxı burada almaqda dediyim kimi hər şey başa saldı. Məncə dəyərləri çox şey qalmadı. Telegram qrupa keçin siz dostlar bu qədər kanalə abunə ol, videonu bəyənməyi yaddan çıxartmayın. Mənə izlədiyiniz üçün hamınıza təşəkkür edirəm. Sağ olun, salamat. Kanalə gələn videolarda görüşənədək, özünüzə yaxşı baxın.